Sizinlə tanışlığa o qədər sevinirəm ki, elə bilirəm ki, iki dənə əkiz oğlum olub. Ay, çox sağ olun, Qədir müəllim. Sözləriniz lap əritdi məni. Cəmilə xanım, istəyirəm ki, sizin kimi gözəl insana, gözəl xanımın anasına bir şub alın verim, hədiyə. Qədir müəllim, mənim anam çox vaxt ərəb ölkələrində olur. Orada da şubaya ehtiyacı olmur. Yəni mən elə bir insanam ki, bir insan mənim xoşuma gəldisə, mən hədiyə verməyi sevirəm. Qızıl deyim, qaşdaş deyim, şuba. Mən bir yağdan otelin hamamına kimi bunu axtarmışam. Bu da gəlib burada qızla söhbət edir. Gün bunun hərəkətinə bax, nə arvat şilləsi vırılan hərəkətdən eləyir. Nərbala, əldə yaxşı fürsət düşüb. Çək bunu, qoy YouTube-ya. Qoy biyabır olsun arvadının yanında, arvad uşağın yanında. Ondan sonra dili qısa olsun, qızını versin də sənin oğluma da.